Salam həmvətənlərim, salam dəyərli Azərbaycan xalqım. Vallah mənim bu İlham Əliyevin ölkəni necə idarə eləməkdən, buna apardığı bu siyasətdən heç bir cür baş çıxarmaq olmur. Nəinki mənim, yəni bütün xalq anlamır ki, bu insan Azərbaycanı hara sürüklüyür, necə idarə edir. Bu insan sərxoş bir sürücüyə oxşuyur, elə bir avtomobil arxasına oturub, Azərbaycanı hara oldu bu sürür, hara oldu vurur, xalqın aqibətini düşünmədən. Dünən də Azərbaycan Rusiya sərhədində gecə vaxtlarında Rusiyanın polis amon qüvvələri cəlb olunub. Nə qədər yaralı, nə qədər tutulu və iki dənə də ölü var. Yəni, sən İlham Əliyev, bu ki bar-bar bağırırdın, Heydər Əliyev fondu belə gəldi, belə getdi, nə qədər büdcəmiz artdı. Sən ne uşu öyle bu büdcədən gətirib o insanlar için o düşərgə bir qurmaq, o insanlar ümumiyyətlə sən orada 3 aydan çoxdur saxlayırsan sən orada. Onları nə məqsədlə saxlamışsan, niyə ölkəyə bırakmışsan? Hamının ailəsi var, hamının evi var, eşiyi var. Onları sən həkim nəzarətindən keçirdib. Ne uşu öyle sən onları içəri bırakmırsan? Niyə onları böyle gülünc vəziyyətdə saxlamışsan, bərbad gündə saxlamışsan? Sənin o Rusiyada olan Polad Bülbüloğlu səfirin heç bir şey eləmir. O şərəfsizi orada otuzdurmusan. Müğənni kim? Səfir kim? Yəni bu rəsmən Azərbaycan xalqının genosidi deməkdir. Gözəl xalqım. Rəsmən İlham Əliyev Azərbaycan xalqını elə birdən öldürməklə yox, yavaş-yavaş zəhər verməklə, öldürməklə məşğuldur. Elə elir ki, insanlar özləri intihar eləsinlər, özləri öz həyatlarına qəsd eləsinlər, desinlər ki, bizim günahımız yox idi, bezmişdi, həyatından qəsd elədi. Kimlərindən? Sən vampir ilhamın əlindən. Həmçinin Azərbaycanın içində görürəm susuzluqdan insanlar qalıblar orada. Bir tərəfdən belə, bir tərəfdən insanlara su vermirsən. Bir tərəfdən bugün çıxıblar polis zorakılığına qarşı etiraz eləyiblər qadınlar. İndi də belə bir təzə bir şey variant çıxardıblar. Artıq qadınlara kişi polislər əl deymir. İndi qadın polisləri işə cəlb eləyiblər. Onlar gəlirlər, götürürlər qadınları, aparırlar. Yəni bu İlham Əliyev Azərbaycan xalqı ilə rəsmən şahmat oynayır. Yəni xalq bir şey etiraz edən kimi ona qarşı həmin dəqiqə bir şey fikirləşib, bir şey qururlar, çıxardılar ki, kişi əl deymədi ki buna. Qadın qadınla götürdü, apardı, yumuşaq yoluna belənçinə. Gözəl xalqım, bu rəsmən Azərbaycan xalqının genosididir. Genosidinə məşğuldur bu insan, Azərbaycan xalqını qırmaqla məşğuldur. Azərbaycan xalqını məhvə aparmaqla məşğuldur. Yəni buna bir son demək lazımdır. Bu ölkə başçısı özünü adlandıran bir insanla ancaq məhvə doğru gedirik. Başqa heç bir yerə gedə bilmərik. Hələ bu harasıdır? Hələ bundan sonra çox pis günlərin bizi gözləyir.